Dünyanın ən qorxulu və ən maraqlı yerləri. Anonim Faktlar kanalı bəzi insanların getməyə cəsarət etmədiyi, macera həvəskarlarının isə can atdığı dünyanın ən qorxulu və ən qeyri-adi yerlərini təqdim edir. Beləliklə, Cəhənnəm Qapısı, Türkmənistan, 1971-ci ildə Rusiya torpaqşünas alimləri təbii qaz axtarışları apararkən təsadüfən aşkar etdiyi Cəhənnəm Qapısının dərinliyi 70 metrdir. Alimlərin tapdıqları həmin quyuda metan qazın çıxdığını gördükdə, qazın ətrafa yayılmamasının qarşısını almaq üçün oranı yandırıblar. Cəhənnəm Qapısı həmin gündən indiyənə dək ara vermədən yanmaqdadır. Nagora kəndi, Yaponiya. Nagora qeyri-adi bir kənddir. Bir zamanlar burada yüzlərlə insanlar yaşayıb. Sonradan kəndlərdən şəhərlərə köçlər başladıqda, Nagora'da insanların yerini kuklalar almağa başlayıb. Belə ki, burada qalan 3-5 nəfər kənd boş görünməsin deyə, köçən hər sakinin yerinə onun kuklasını düzəldiblər. Xaçlar Təpəsi, Litva. Xaçlar Təpəsində ilk vaxtlar 100 xaç olub. Bu xaçlar 1985-ci ildə bir kəndlinin üsyanı zamanı qoyulub. Daha sonra bu təpəyə gələn hər adam yerə bir xaç sancıb. Hazırda burada minlərlə xaça və heykallara rast gəlmək olar. İlk dəfə Litvalılar tərəfindən başladılan bu ənənə sonradan dünyanın müxtəlif ölkələrində də yayılmağa başlayıb. Asılmış tabutlar, Filippin. Bu ənənə necə və hardan qaynaqlandığı məlum olmasa da, asılmış tabutlar müxtəlif variantlar mövcuddur. Bəzilər cənazələrin yüksəyə asılması onlara cənnətə daha yaxın olacağı ilə əlaqələndirir. Digərlərin fikrincə isə, cəsədlərin təbii fəlakətlər və vəhşi heyvanlar tərəfindən zərər görməməsi üçün bu addım atılmışdır. Uşaq Adası, Meksika. Uşaq Adası ilk baxışda qorxulu filmlərinin çəkildiyi məkanları xatırladır. Burada çirkli paltar geyinilmiş, dolaşıq saçlı gözləri çıxardılmış ayaqları və qolları qoparılmış yüzlərlə oyuncaq var. Səbəbi isə körpə bir qızın bu adada ölməsidir. Belə ki, ana ölən qızının oyuncaqlarını adaya gətirib ağaclardan asmışdır. İjen Vulkanı, İndoneziya. Ətrafa kül bulutlar və hədsiz istilik yayan bu vulkan dünyanın ən təhlükəli yerlərin siyahısına girməyi bacarmışdır. Vulkanın görüntüsü qorxunc olmaqla yanaşı, həm də möhtəşəmdir. Katakombe, Dei Cappuccini, İtaliya. Bura dünyanın ən qorxulu qəbirsanlığıdır. Açıq məzarlıq ailələrin öz yaxınlarını yenidən görməsi üçün nəzərdə tutulub. Hazırda muzey kimi fəaliyyət göstərən bu qəbirsanlıq turistlərin marağına səbəb olub. Muzey işçiləri buraya ürəyi zəif olan insanların girməsini məsləhət görmür. İlan Adası, Braziliya. Bu adada dünyanın ən zəhərli və vəhşi ilanları toplanıb. Bu adanın yaxınlığında yaşamaq qadağan olunmuşdur. İntihar Meşəsi, Yaponiya. Bu sakit meşənin intihar və işgəncələrlə dolu tarixi var. Əsl adı Akugihara olan meşə dünyanın ən məşhur intihar nöqtəsi kimi tanınır. Təkcə 2010-cu ildə 427 nəfər burada intihar edib. Sedlecin. Sedlecin skelet kilsəsi, Çexiya Respublikası. İçərisi insan sümüklərindən inşa edilmiş bu kilsənin döşəmə və tavan dekorasiyasının hazırlanmasında 40 min insanın skeletindən istifadə olunub. Kilsə 1278-ci ildən mövcuddur. Veijoron Konin heykəl bağçası, Finlandiya. Dörünün ən məşhur heykəl taraşlarından olan Veijoron Konin yalnız qalmağı sevən insan olub. Bu səbəbdən öz əsərlərini heç kimə göstərməyib bağçasında gizlədirmiş. Həmin heykəllər hələ də heykəl taraşın bağçasında qalmaqdadır. Videomuzu izlədiyiniz üçün çox sağ olun. Xahiş edirəm kanalımıza abunə olasınız və videomuzu bəyənəsiniz.